Bu videonun baş sponsoru dünyanın ən etibarlı mərc saytı olan 1xBet mərc şirkətidir. Digər saytlardan fərqli olaraq, burada yüksək əmsallar, seçim çoxluğu, hər növ oyunların canlı yayımı və rahat mərc imkanı. Visa və Mastercard ilə rahat və tez depozit edə və çıxarış edə bilərsiniz. Videonun aşağısındakı linkdən qeydiyyatdan keçin. İlk depozit üçün 200 manata qədər bonus qazanın. Günün reallığı budur ki, saçların sağlamlığını qorumaq çox çətindir. Saçlara zərər verən faktorlara əsasən günəş şüaları, ətraf mühitin kirliliyi, vitamin çatışmazlığı, kimyəvi təsirlər və s. daxildir. Hazırda satışda bir çox saça qulluq vasitəsi var. Bəziləri həqiqətən faydalı olsa da, əksəriyyəti çox zərərlidir. Halbuki saçlarınızın daha sağlam, güclü və gür olması üçün təbii üsullar var. Bu videoda saçlara daha sağlam etməyin təbii yollarını təqdim edəcəyik. Dəyərli izləyicilərimiz, sağlamlıqla bağlı videolarımızın davamlı olması üçün videonu bəyənməyi xahiş edirik. Həmçinin kanalımıza abunə olaraq bizə dəstək ola bilərsiniz. Abunə olarkən bildirişi aktiv edin ki, ən yeni videolardan ilk siz xəbərdar olasınız. İstəyinizə asılı olaraq bitki tərkibli və ya uşaq şampundan istifadə edə bilərsiniz. Şampunumuza 10 damla biber yağı, 10 damla limon yağı və ya yarım limon suyu, 2 ədəd Y vitamini kapsulu əlavə edin. Sonra yaxşı çalxalayın. Bu şampundan həftədə az 2 dəfə istifadə edin. Onunla islah saça və baş dərisinə 3-4 dəqiqə masaj edin. 5 dəqiqə gözlədikdən sonra yuyun. Bu qarışıq baş dərinizdəki qan dövranını gücləndirəcək və zədələnmiş saç diblərini bərpa edəcək. 10 gün istifadə etdikdən sonra saç dökülməsində ciddi azalmanı müşahidə edəcəksiniz. Davamlı istifadə etsəniz saçlarınızı qoruya və onların sağlam qalmasını təmin edə biləcəksiniz. Daha bir videonun sonuna gəldik. Sağlamlıqla bağlı videolarımızın davamlı olmasını istəyirsinizsə, videonu bəyənin və paylaşın. Həmçinin kanalımıza abunə olaraq bizə dəstək ola bilərsiniz. Abunə olarkən bildirişi aktiv edin ki, ən yeni videolardan ilk siz xəbərdar olasınız. Bir-birindən maraqlı videoları izləmək üçün kanalımızı ziyarət edə bilərsiniz. Bu videonun baş sponsoru dünyanın ən etibarlı mərc saytı olan 1xBet mərc şirkətidir. Digər saytlardan fərqli olaraq, burada yüksək əmsallar, seçim çoxluğu, hər növ oyunların canlı yayımı və rahat mərc imkanı. Visa və Mastercard ilə rahat və tez depozit edə və çıxarış edə bilərsiniz. Videonun aşağısındakı linkdən qeydiyyatdan keçin. İlk depozit üçün 200 manata qədər bonus qazanın.